Düşünmürəm burada köklü bir dəyişikliklərdən söhbət gedir. Çünki Azərbaycanın şərtləri konkretdir və ən birinci şərtlərindən biri konstitusiyanın dəyişikliyidir. Bu olmayacağı halda o digər bəndlərin, müddəaların heç bir önəmi yoxdur. Bu məsələnin bir tərəfi. İkincisi, 10-cu dəfədir artıq Azərbaycan tərəfdən təkliflər paketi göndərilir Ermənistana və Ermənistan da bəzi hallarda bəlkə də heç dəyişiklik etmir, sadəcə əvvəlki şərtlərini, bəndləri əlavə edib yenidən Bakının üzərinə göndərirlər. Çünki biz bu bəndlərlə detallı şəkildə tanış olmadığımıza görə, hər halda prosesdən biz sezirik, prosesi təhlil edəndə görürük ki, ortada o irəli sürülən o sülh müqaviləsi üçün, sülh prosesi üçün əsaslı dəyişikliklər olmadıqca digər dəyişikliklərdən artıq elə də böyük bir fərq etmir. Çünki burada əsas təkliflər nədən ibarət? Delimitasiyadır, kommunikasiyadır və Ermənistanın üzərinə götürəcəyi hüquqi və siyasi öhdəliklərdir. Amma Ermənistan tərəfdən hələ manipulyasiya olunur, müxtəlif manevrlər edilir, bəhanələr axtarılır və hər dəfə bir təxribat baş verəndə Ermənistan tərəfdən tamam başqa bir təkliflə çıxış edilir. Sizin az əvvəl toxunduğunuz iki tərəfli mexanizm. Əslində iki tərəfli mexanizmlər və Qriqoryanın açıqlamaları çox abstrakt bir açıqlamadır. Sanki baş verən təxribat iki dövlət arasında üçüncü ölkə tərəfindən olur. İki tərəfli komissiya yaradır. Nə yaradır? Yəni sən öz silahlı qüvvələrini nəzarət edə bilmirsənsə, Azərbaycan mı gəlib Ermənistan silahlı qüvvələrini nəzarət edir? Yəni Məgər bunu problem istəyirlər? bas onu istəyirlərsə onun şərtləri tamam başqadır. Yəni o adətən masa arxasında oturanda, masa ətrafında əyləşəndə onun qabağına, qarşısına nə qoyulur, o bir mənalı şəkildə heç şərtsiz imza atır ki, mən bütün şərtlərinə razıyam. Ancaq 4 il ərzində biz gördük. Müxtəlif cüzi dəyişikliklər ortada, amma bütövlükdə Azərbaycan ordusu əməliyyatlarla addım-addım yaxınlaşıb bütövlükdə o Qarabağın tam Azərbaycan yurisdiksiyasına keçməsi. Həm də burada digər məqam Qriqoryanın açıqlamalarında təzadın olmasıdır. Bir tərəfdən sülhlə bağlı müəyyən yaxınlaşma, razılaşma olduq deyib, ancaq paralel şəkildə dırnaqarası Dağlıq Qarabağın Rusiyanın günahı ucbatından itirdiklərini və Rusiya niyə gəlib Ermənistan tərəfdə döyüşməməli idi və yaxud da Rusiya sanki əlin alıb götürüb bunu Azərbaycana, yəni belə bir təəssürat yaradı. Əslində burada gizli məqam odur ki, görünməyən. Ermənistan rəhbərliyi son dövrlər həm Rusiyaya şikayət edir, həm də Rusiyadan şikayət edir Rusiyanın üstünə. Bilmirəm, siz onu bəzi hallarda görə bilirsiniz, yoxsa yox, tuta bilirsiniz. Yəni, Rusiyanın özünə şikayət edir, Rusiyanın özündən Rusiyaya şikayət edir. Bir xalq mahnısında da deyildiyi ifadə kimi, səndən yar, sənə yar şikayətim var. Elə odur, elə ilk ağlıma gələn də o xalq mahnısının sözləri həqiqətən də elədir. Çünki bəzi hallarda Rusiyanın müəyyən hakim dairələrinə bir mesaj da ötürür ki, yəni biz hələ də keçmiş o nostalji ənənələrlə bağlı olmuşuq və burada Qarabağ müharibəsi baş tutduqdan sonra Qarabağ ki, artıq Azərbaycan yurisdiksiyasına biz incimişik, amma yenə də sizin burada böyük fotosunuz bula bilərik, sizə yenə də şans, imkan tanıya bilərsiniz. Bu şəkildə burada incə bəzi hallarda bir siqnallar ötürülür Moskvaya. Yəni, çünki Qriqoryanın açıqlamasına başqa heç nə sezmək olmuyor. Yəni, bir sözü nə qədər təkrar etmək olar 4 il ərzində?